olsaydı, digər ayrı bir məsələyə aid olsaydı, sənədlərin verilməsi ilə əlaqədar olmasaydı, bəlkə də o vəsadətləri də təmin edəməzdilər. Təsadüfi deyil ki, bu hazırda məhkəmə prosesində iştirak edən məhkəmə kollegiyasının iki üzvü hazırda o ki, Amerika Senatının sanksiya siyasında adları olan adamlardır və bunların dəfələrlə qeyri-qanuni qərarlar qəbul eləmələri, insanları günahsız olaraq... Məlum siyasi adları var. Hə, adları var, adları var. Azad Məcidovun da, Əli Məmmədovun da, ikisinin də adı var orada. Bunlar tamamilə, ümumiyyətlə, vəkillik, üzr istəyirəm, bu hakimlik prosesində öz fəaliyyətlərində, hərəkətlərində çox-çox şübhəli məqamlara yol veriblər indiyə qədər və ona görə də o siyahıya qeydiyyata alınır və siyahıya düşübdür. Çoxdur, belə siyahıda olanlar çoxdur, 41 nəfərdir. Məsələ buradadır ki, Teymur Kərimovun əvvəldən də biz bilirik ki, ittihamnamədən də aydın olur ki, bugün məhkəmə prosesində də aydın olur ki, Teymur Kərimovun fəaliyyəti digər siyasi məhbuslar kimi birbaşa jurnalist fəaliyyəti ilə əlaqədardır, reportyor fəaliyyəti ilə əlaqədardır və özünün də qeyd elədiyi kimi dəfələrlə banditlər deyilən şöbəyə çağırıblar onu. Deməli, mütəşəkkil cinayətkarlıqla mübarizə baş idarəsi deyilən yer var, ora çağırıblar və onu dəfələrlə çəkdiyi videoları sildiriblər, məcbur ediblər və nəhayətdə Teymur Kərimovun fəaliyyətini dayandıra bilmədikləri üçün axırda məcbur olub həbs ediblər və cəzalandırmaq qərarına gəlib. Teymur Kərimov siyasi məhbusdur və azad edilməlidir. Təbii ki, Qubat bəy məhkəməsindən xəbəriniz var da, azad olunma, ev həbsinə buraxılması ilə qədər. Beş əvvəllər vəsadət də verirdik, şikayət də eləyirdik, tələblər də eləyirdik, mitinglər də keçirirdik, ayrı-ayrı kütləvi aksiyalar, fikirlər də keçirirdik, fikir verən olmadı. Amma heç bizim xəbərimiz olmadan özləri toplaşdı, 5 dəqiqənin içərisində özləri həll elədilər. Niyə həll elədilər? Çünki Azərbaycanda məhkəmə yoxdur, dəfələrlə mən bunu demişəm. Məhkəmə birbaşa artıq yuxarı orqanların, icra hakimiyyətinin notarial orqanı kimi fəaliyyət göstərir, o statusda fəaliyyət göstərir, oradan nə tapşırıq verirlər, onu yerinə yetirir. Qubad İbadoğlu deyil, azad olundu. Bu kimi bu siyasi məhbusların hamısı da eyl olacaq. Nə vaxt ki, yuxarıdan göstəriş verəcəklər ki, bu adamları boş gün, onda da buraxacaqlar. Burada məhkəməlik bir iş yoxdur. Məhkəmə ancaq tapşırıqları yerinə yetirən bir notarial ortamdır. Təşəkkür edirəm. Bildirdik ki, mən müdafiə tərəfini hesab etdim, yalnız jurnalist fəaliyyətinə görə həbs edilmişdi və özünə siyasi məhbus hesab edir. Bugünkü qaldıran buna qədər də bir neçə vəsadət qaldırmışdı əvvəlki iclasda, hələ ki, o məsələlərə münasibət bildirilməmiş. Bugün isə qaldıran məsələ ona verilən cinayət işinin materiallarının sürətlərinin məhdud sayda olması ilə qədər idi. Biz tanış olduqdan sonra müəyyən bir siyahı veririk ki, müstəntiqə həmin siyahı əsasında sənədlər verilsin və iş yekunlaşdı. Sonra da məlum oldu ki, həmin sənədləri məhdud sayda verilib və bir hissəsi verilməyib. Ona görə də məhkəmədə hər bir vəsadətlə qabazan razılaşdırmış halda hər bir vəsadətlə çıxış elədi və vəsadət də təmin edildi. Vəsadətlər nədən ibarət idi? Əvvəl bundan əvvəlki vəsadət həbsin ehtiyatlarının əvəz edilməsi, məhkəmənin daha ədalətli olduğunu nümayiş etdirmək, eləcə də müdafiəni daha güclü qurmaq üçün təqsirləndirilən şəxsin vəkilin yanında oturmasının təmin edilməsindən ibarət idi. O məsələlərə ki, vəsadə açıq qalıb, bugünkü isə bildiyimiz kimi sənədlərin sürətlərinin alması ilə bağlı idi. Siz necə hesab edirsiniz? Yəni, bugünkü tələb etdiyi Teymurun sənədlərin ona verilməsi hər hansı bir pozuntunu üzə çıxara bilərmi? O müdafiə hüququnun pozuntusudur bir mənalı və o sənədlər siyahı deyilmişdir müstəntiqə. Konkret yazılmış hansı sənətdən verilməlidir. Sadəcə müstəntiq olanda verilmiş, məhdud sayda verilmişdir. Onda iş yekunlaşmışdı, artıq müstəntiqə nəyəsə tələb etmək mümkün deyil. Təşəkkür edirəm. Sağ olun. Təşəkkür edirəm.
Deməli, Teymur Kərimlinin məhkəməsinin bu gün hazırlıq iclasının ikinci mərhələsi demək olar keçirildi. Belə başa düşüldü ki, bunun üçüncü mərhələsi də olacaq. Ona görə ki, ədalətli olaraq Teymur Kərimli tələb etdi ki, prosessual qaydalarda nəzərdə tutulmuş sənədlər təqdim olunsun. Və qəribədir ki, ən elə sənədlər ki, onlar adətən təqdim olunur, elə sənədlər var ki, onlar həqiqətən də deyək, vəkillər kollegiyasının vəkilinin təyin olunması haqqında sənəd, başqa sənədlər verilmir, amma bu sənədlər verilir. Bu sənədlərin təqdim olunmaması elə özü də göstərir ki, Teymur Kərimlinin işi əvvəldən qurma olduğu kimi bu gün də elə həmin qaydada davam edir. Və heç də bu təəccüblü də deyil ki, zərər çəkmişlər məhkəmə iclaslarında iştirak eləmirlər. Və bilirsiniz, belə bir güman var ki, yəqin ki, onların heç olmaz ən azından biri bu dırnaqarası zərər çəkmişləri heç iştirak da edəməyəcək. Çünki o mümkün deyil. Teymur Kərimli bu adamların heç birini tanımır, birbaşa təmasda olmayıb. Hansı yolla ona həmən o qoyulan maddələri, belə deyək, kopud olmasın, sırmaq istəyirlər, hələ ki məlum deyil. Yəni, məhkəmə davam edir, amma bu gedişlə bir nəsə bir ortaya çıxacağına, yəni məhkəmənin yeni istintaqın qoymadığı nəyəsə ortaya qoyacağına hələ ki bir güman yoxdur. Təşəkkür edirəm. Əmsisiz bildiyim dillərinə bağlı özünüzü təqdim eləyərdiniz. Mən Kərimov Məhsul Şahmalov. Teymur Kərimovun fəaliyyəti ilə bağlı həm jurnalistika sahəsində, həm Kəlbəcər rayonu icra hakimiyyətinin hansısa kəndinin nümayəndəsinin muavini işləyib. Ümumiyyətlə, onlar bildiyim qədəri ilə kənd cəmaatı məktub ünvanlayıb cənab prezidentə. Nə ilə bağlı yazmışsınız məktubu? Məktub yazılıb ki, həm atasının kətdən müəllim olub işlədiyi, müəllim olula erməni kəndi ilə bizim kənd arasındakı onun sərhəddə işdən sonra gedib keşik çəkmək, ermənilər gələn vaxtı güllə atıb cəmaatı uyadı. Teymurun özü də mən onu deyə bilərəm ki, biz onun iki dəfələrlə demişik ki, haqsız dünyaya haq gətirə bilməzsən. Ona görə də bu işdən çəkil, get fəhləkiliyi elə, neyini istən elə başını dolandır, ailəni dolandır. Bizim ona sözümüz bu olubdu. O da deyibdi ki, yox. Hətta ona çox-çox rüşvətlər təhlif olunub, ona razı olunmayıb heç vaxt. Ben onu bilirəm ki, o günüzlər öz işini yerinə yetirib, gecələr taksisör ailəsində. Yəni, onun bir rüşvətxor olduğu kimi bir cinayətkar biz başa düşə bilmirik və bunun da kim qara yaxıb, nəyə görəcək biz indiyə qədər bu işə anlaşılmaz vəziyyətdə qalmışıq. Təşəkkür edirəm.